Bu dəfə bizimkilərin qonağı Böyük Vətən müharibəsi veteranı, 223-cü atıcı diviziyanın sağ qalan döyüşçüsü Zülfəli Əliyevdir. Biz bugün sizin evinizdə olmaqdan böyük şərəf duyuruq. Sizin kimi bir insanın bugün qonağıyıq. Siz 2-ci Dünya Müharibəsinin 50-sisiniz və 2-ci Dünya Müharibəsində döyüşmüş, şücaət göstərmiş şəxslərdən və insanlardan birisiniz. Və tamaşaçılarımız da sizi daha yaxından tanıyacaqlar. Sizin həyatınızı necə deyərlər, biz bugün vərəqləyəcəyik. Əvvəlcə istərdim ki, uşaqlıq illərinizdən danışasınız. Harada doğulmusunuz, boya başa çatmışsınız. Əvvəlcə uşaqlıq illərinizdən biraz bizə və tamaşaçılarımıza danışardınız. Buyurun. Mən 1922-ci ilin iyun ayının birində Səbrabad rayonu Qaralar kəndində anadan olmuşam. Kəşçi ailəsində anadan olmuşam. Atam qalxoz olub, anam da qalxoz işləyir. 1937-ci ildə vaxtı məktəb biraz çətin idi. Yeni təşkil olunurdu Sovet dövründə. Qaralarda 7 illik məktəbi qutarandan sonra qalxozda işlədim. 1941-45-ci il müharibəsində atam Böyük Vətən müharibəsində yola düşdü. Müharibəyə getdi. Onun arxasınca böyük qardaşım, məndən böyük qardaşım getdi. Ailə qaldı mənim üzərimdə. Ailəni dolandırmaq, yaşatmaq çox çətin idi. Vəziyyət ağır idi. Müharibə dövrü idi. Demək olar ki, kətdə yaşlılar hamısı, imkanlı adamlar hamısı gedmişdilər müharibəyə, cəbhəyə. Qalmışdı bizim kimi gənclərin, uşaqların üstəsində. Ailəni hər halda dolandırmaq, yenə mən deyirəm, o dövrdə çox çətindir. Vaxt gəldi, çatdı. Növbə mənə. Mən də 1942-ci ilin yanvar ayında gönüllü, gönülsüz hərbiçiyə çağırıldım. Yanvar ayında Səbrabadın hərbi komissarlığına mənim yoldaşlarımız əskəriyə yolladılar. O vaxt Azərbaycanda Ali Başkomandanlığın sərəncamı ilə hər bir respublikada milli diviziya yaranırdı, özünü müdafiəmizi diviziyalar yaranırdı. Çünki vəziyyət ağır idi. Almanlar Mazdoka çatmışdılar. Özləri üçün qüvvə toplayırdılar ki, Azərbaycanı ələ keçirsinlər. Ona görə deyirik ki, Azərbaycanlılar çox sihirlərdir. Yox, yanmalı Almanlar. Ona görə deyirik ki, Azərbaycanın nefti olara lazımdır. Bununla nə qədər? Bir başdan da Qafqaz əldən gedirdi. Bir il biz dəvəçidə o cümlənən ştabımız Qubada yerləşirdik. 223-cü Azərbaycan diviziyası əksiyyəti gənclərdən bir diviziya yarandı. Bir il biz məşq elədik. Bir ildən sonra yanvar 1942-ci ildə Mazdoq cəbhəsinə yola düşdük. Döyüş əməliyyatıydık. Azərbaycan diviziyasının yaranmasında Azərbaycan diviziyasının döyüşə hazırı vəziyyətində demək olar ki, Qafqazı Azərbaycan diviziyası 223-416 yanmayan vuruşurlardı. Biz azad edilmişik. Azərbaycan xalqı azad edilib, Azərbaycan döyüşçüləri azad edilib. Çətin o da idi, çətin buydu ki, ailəni yaşatmaq, arxa cəbhədən arxayın olmalıdır.
223-cü Divizya 30 ay ərzində 5000 kilometrdən çox döyüş yolu keçib. Divizya öz döyüş yolunda 50-dən artıq çay açmış, düşmənin 45000 nəfər döyüşçüsünü məhv etmiş, 4350-sini isə əsir almışdı. Bu, 10 Alman Divizyanın şəxsi heyəti deməkdir. Şəbəhə devrində Səmmər Urqun, Allah rəhmət eləsin, bizi ilə tez-tez görüşürdü. Mən olduğum səngərə gəldi, atmışdı, biz atmışdı. Onun yerlisi xəbər alırdı sənə şey. Səmmət, vəziyyət nə tərək? Deyirdi, çox yaxşıdır, arxa cəbədə. Amma yaxşı deyirdi. Anamdan məktub alırdım, çox çıxdı çətin. Məktub yazır ki, çətin vəziyyət uşaqları saxlaya bilmirəm. Amma sadəcə olaraq Səmmət Vurğun görünür ki, sizi ruhdan salmaq istəməyib. Təbii ki, o günlərdə, o dönəmdə. Necə, talan devridir, talan keçmişdilər talana. Çox adam talan ala bilirdi, çox adam ala bilmirdi. Çox adam yaşayırdı, çox adam yaşaya bilmirdi. Mən həmi, bilirsiniz, müharibə devrində, müharibədən, həmi də müharibədən salandan sonra, mən müharibədən gələndən sonra, mən elə sandım ki, müharibə buradadır. Cəbhədə müharibə deyilmiş. Çünki burada o qədər o aclıqdan körlük çəkənləri, o qədər əzildən əziyyə çəkənləri mən gördüm ki, gündə 10 nəfər, 5 nəfər azından ölürdü. İmkansız adamı bit, çirkinlik, əlamətlər aparırdı. Amma heç kəs o gündən narazılıq eləmirdi. Amma deyir ki, biz qələbə qədərlər. Qələbə qoruna gedən mübarizədir. Bu xalqın təlabidir, xalqın sözüdür, xalqın iddiasıdır. Düzdür, biz rusların tərkibində vuruşurduq. Amma vətənimizi müdafiə edir, namusumuzu müdafiə edir. Biz imkan vermədik ki, mazlaqda çəpər çəkdik, canlı çəpər çəkdik, oğullar itirdik. Ona görə ki, yəlillilər, çirkin nəfəsli faşistlər gəlib bizim gül kimi qızlarımızın sifatını, onların ətir nəfəsli, qara gözləri zəhərləməsin. Biz imkan vermədik. Faşistlər gəlsin, bizi yüksələrimizə yadırlar. At oynadı, meydan qurub. Analarımızın ağ bir şeyini təhqir eləməsin. Biz imkan vermədik ki, yadırlar gəlsin, bizim gənclərimizin başına qafaz vurub, ayaqlarının altında oynasınlar. Biz imkan vermədik, atalarımızın ağ bir şey, ağ saqqalı təhqir olmasın. Canımızı qurban veririk. Biz namısı, vicdanı, hər bir şeyi ölümdən püskük tutduq. Bizim əsas bəxsiyyətimiz, sayətimiz Mazdoqdan başladı. 1942-ci yanvar ayında Mazdoqdan başladı. Ona görə ki, əgər gəhə Mazdoqu ələ keçirsəydilər, Trek sayına satsaydılar, Xasavyurda ələ keçirsəydilər, Tuz Azərbaycanına qalırdı. Bax, əsas hücayətlər burada oldu. Əsas hücayətlərinin məqsədi buradan başladı. Azərbaycanlı balaları, gecə və gündüz vuruşundur. İndi deyərsiniz ki, Mazdoqda necə olduq siz biz qələbəni əldə edirik? Qələbəni əldə eləmək üçün bir dənə vaxtdır, o da məqsəddir. Məqsəd, amma, ancaq məqsəd, bəli. Bizim məqsədimiz o idi. Almanlar geri çəkildir. Biz Almanları orada bir gündə, bir gecə ərzində 10 kilometrə geri çəkdirdik. O bizim üçün bayram oldu, biz bayram elədik o günləri. Ona görə bayram elədik ki, biz Almanların səyahət çəngərini tutduq. Biz xəzəyini gələdik, o qalda Almanlar yox. Almanlar da tutduq, əsir də tutduq. Onlar da yaralandı. Bizdən də çox itkibdə. Amma mən bir şeyi təsirləndirəm ki, o boyda cəbhədə, o boyda Çevrini Qafqazda, yəni, Şimali Qafqazda döyüş getdi. Amma orada bir nədə də olsun, 222-ci Azərbaycan divizyasının abidəsi yoxdur. Orada vəfat edənlərin heç birinin xatirəsi yoxdur. Mazdoqda bir dənə heykəl qoyub və s.
Şehir oturmuştu, bir de gördük ki ola bilər, vədim, demir, həştədə yaxın dumadır, samaliyot, bir ona yaxın istirib etdim samaliyotlar, burada gəlirlər. Sevinci oldu. Sevincimizin ərti səbəbi oldu. İgidliğimizin ərti səbəbi oldu ki. Bir dənə də olsun metri, şimdi samaliyotu qalmadı, hamısı qaçdı. Bizim için şərayət edilir. Bunu dediler, biz alim diyorduk, orada alimler de vardı, başlar da orada. Dediler, bunu yaradan, bunu ortalığa çıkardan, bu samaliyatın bu sürat hareketlerine sebepkarı Yusuf Mehmet Ali. Azerbaycanlı. İnanın ki, hangi meşhursun dediğin imkan vermediler hareket etsin. Bak bizim oradan bana başladığımızın esas sebepkarlarının, muhabir sebepkarlarının biri de oldu. Azerbaycanlılar. Böyük vətən müharibəsini göstərir sücayəti. Bəli. Sizinlə bərabər döyüşçülər var idi, hansı ki Azərbaycanlılar. Sağ qalanlar var mı? Onlarla ümumiyyətlə görüşürsünüz mü? Maraqlı burdadır ki, maraqlı burdadır ki. Onlar hamısı həyatını götürüb bir dənə o diviziyada salamat qalan mənə. Bəli, sizsiz. Mən də ömrün axırı hissəsinə gedirəm. İndi siz bir günləri yazırsınız mənim kimliyə çəkirsiniz, filmə çəkirsiniz. Siz məni yox. Məni yox. 223-cü Azərbaycan balalarının həyatda cəbhədə həyatını qurban verirsiniz, o ruhunu şad edirsiniz, o ruhunu yad edirsiniz. Onların o ruhunu qaldırırsınız. Onları sevindirirsiniz o dünyada. Onlar inanırlar ki biz bir günləri biz yaşadan var, yeni nesil demədə gəlir. Əlbəttə. Onların ailəli üzvlərinə. Sizin kimi insanları əlbəttə ki, heç bir zaman unutmamalıyıq və sizin kimi şücaət göstərmiş insanların da ruhu şad olursa nə xoş bizə. Mən bir məqama da toxunmaq istəyərəm. 9 may günü, qələbə günü idi. Həmin günlə bağlı təəssüratlarınız necə idi? Bax, istərdim bunlardan da danışasınız. 9 may mən qospitalıydım. Sivirilovskda. Bəli. Səhər, axşam radio məlumat verir ki, biz Berlin olduq. Bir onda şadlıq oldu. Bilirsiniz, müharibə çətin şeydir. Müharibənin 9-u qələbə günü Moskvada oldu. Məni bıraxdılar, biz bıraxdılar, Moskvaya gəldik. Qələbə Moskvada keçirdik paradda. Orada paradda biz iştirak edilmədik, parad işləksiz edirik. Orada bir qeyd edirik. Yolda, demək, poğaca minib Bakıya gələndə dəmir yolunun içərisində, dəmir yolunun içərisində vazqalından qalxmış, Moskvanın hansımız görür gəlindir, bəri gəlindir poğaca. Orada bütün poğaca torna şırangın qırdılar. Hamı töküldü poğaca. Bayram elədi. Bəli, o şad gün idi. Amma iki şad gün idi. Kim üçün şad idi? Kim üçün qarı idi? Kimi yol gözəyirdi? Gözü yaşlı qaldı. Kimi yol gözəyirdi? 12 salama gəldi. O sevindi. Bak, qələbə müharibənin qələbə budur. Həm məqlubiyyəti var, həm qələbəsi var. Müharibədən gələndən sonra mənim heç də vəziyyətim sən deyən qənaət baxışıdır. Bilirsiniz, mən qolumu itirəndən sonra mən dedim ki, bir daha vətənə getməyəcəm. Mənim üçün vətən yatdı. Amma səbəbi var. Qalaram Rusiyanın böyük dövlət Sverdlovsk sənaye şəhəri. Yaman oğlandım, gülçimi. Nə yedirin olacaq. Amma məni narahat edən anam buldu. Ona görə ki, hər axşam yuxuma girirdi Koypsal'dan. Bir 15 nəfər yatırdıq bir palatada. Mənə sabah sabah deyirlər ki, nədir bu, sən yuxuda danırsan, ana, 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 işte de koyana. Mənlə şikayət edirlər, nəçəni koysun. Ki bu gecə sabahca ana ana deyir, bu nə demək? Nəçəni koysun gəldi, dedi ki, bu ana nə deyir? Cəmat nərə? Orada özbəylər de var, türkmenlər de vardı, tatarlar da vardı. Bunlar başa saldı ki, ana maddi mi, maddi.
neler görmedim. Dağıntılar yollarda hamsiydi. Vaziyet ağır. Cemaat bir vaziyette. Kavukoz diye. Bir kilo parpağın üstüne, bir kilo buğdağın üstüne insanları hepsi iler. Köre talonlandı. Yani ağır vaziyetleri. Ağır vaziyet. Zülfüqar Əmirim, ben isterdim, bak dediniz, kolunuzu itirdiniz bu müharibədə, müharibə dövründə. Necə oldu itirdiniz? Yani bu məqamda bir diqqətə çatdırardınız. Necə oldu siz kolunuzu itirdiniz müharibədə? Bu maraqlı sual. Mən yürək olandım. Mənim örtübəm baş seyirsən dedi. Amma İzvaniyam, baxmıram. Avtomaz obadının komandırıydı. Gece biz hücuma geçtik. Bu Alfa Dağları'nda olur Mezaristan'da. Bir nefer orada Gence'den tuhafikatlı bir Gence Nizami Rahman'ın veteran sözü dedi ki ben de olmuşum zaten Mezaristan'da. Orada iki tane şehir var. Biri Nirhaza, biri var Nirhaza. Bu Nirhaza'da ben olmamışım, Nirhaza'da olmuşum. Orada ben demeli ki biz gece geçtik hücuma. Yoldaki yolda siviyatı kestiler. Benim zıvadıma dediler ki bir lehtinat gibi deme. Çok zirek, Azerbaycanlılar falan çok zirek oldu. Çok zirek oldu. Lehtinat memavuydu. Çok maraklı şey. Dediler gidin siviyatı vastana ötülüyor. Biz de gittik siviyatın tabi. Çok çetin, çok çetin, çok çetin vaziyetidir. Ona göre çetindir ki bu siviyatı kesip orada duramam. Alman, neymiş, düşman. Hiç kere gitmeyip orada oturup oturup. Sen özün özü yakamam diyorsun. Biz de bu tehlikeye getiriyoruz. Böyük harfle yazmışam, Pafkan'ın üstüne koymuşam. Pafkan var. Öz adresmiş ki ölü bilirsem buraya yazarım. Biraz pulum da zardı. O da salaya salmışam. Yani. Gittik, gittik gördük ki bu siviyatı özümüzünkiler kesmeyip yığa yığa gelir. Ama bu malumat vermeyip ki. Malumat vermeyip ki. Ben siviyatı yığa yığa gelirim. Ona göre de biz gitmişiz bunun için. Bu zaman oradan emir verdiler ki, üstadan ki, biz orada da müdafiye edeceğiz. 20 nefer, 25 nefer. Orada da müdafiye edildi, oturduk orada. Sabahıma şahtıydım. Çok büyük bir maruzdu. Avtomatlar doğurdu, mümkün değildi. Oturduk, aparonu sağladık. Sakin oturmuşuz. Şehir tezlerindeydi. Birden gafleten Almanlar geçtiler hücuma. Öyle bir hücuma geçtiler ki mesafe 10 metre oldu. Ama hazırlığımızı görmüştük biz. Biz avtomatların hepsini işletmiştik ki doğudan atlası, pilemet de vardı, tanko pilemet de. Şimdi hücum başladı. Hücum da çok çekti. Ben de ayak üstüne durmuştum ki. O yoldaşlarla zaten çok ölmüş. Onu da gördüm ki. Güllem ayak olmadaydı. Neşe gülledeydi? Çok şeydi, bir 6-7 nefer. 6. 5'te. Sonra götürdüm, ben terlendim. Gördüm ki kolum sarkır. O sonra o komandara dedi ki ben giderim, arkaya çekildim. Çünkü ben çelçekli şeyler vuruşurdular, şalır, çok dönmüştü. Geldim burada da Kostya'da. Kostya'da dediler ki, balığı kesmeli. Niye diyebilir? Muharibede. Öyle bir vaziyette ben. Orada büyük sıcayetim gösterdiğime göre. Orada Almanların vaktinde karşısına bulunduğu göre. Muharibeden sonra bile. İkinci dereceli büyük vatan muharibesi ordunun teyidimi eder. Bu da ordun almak ile bir sasar şeydi muharibe vakti. Müharibədən bax bura qayıdanda, Sabirabada qayıdanda sizi ilk kim qarşıladı? Məni öz qonşularım. Stansiyada, Sabir stansiyada qarşıladılar. Amma burada anam qarşıladı. Atam burada yox idi, Bakıya getmişdi. Atam da gəlmişdi qardaşım.
Anam karşıladı. Sonra ben yazmıştım anama ki ben kolumu bitirmişim. Ben de protez kaydırmamış bırakmıyorlardı. Protezli kolum protezli. Sonra ben anam geldi, kucakladı. Gördü ki ben kolum takladı. Şimdi de yüz küreşim ki, ana hansı vecihet olabilir şimdi. Şimdi bazıları, bizim gençlerimiz, analara inkar bakırlar. Ana ayrı bir şey. Qarabağ münaqişəsini, müharibəsini barədə nə deyə bilərsiniz? Bizim prezidentimiz Cənab İlham Əliyev axıllı olandır. Axıllı prezident. Həm də səbirlidir. Deyir hakimiyyət rəhbər olun, hakimiyyət olan adam, siyasət demək olun. Səbirli olmalıdır, ədalətli olmalıdır, təmkinli olmalıdır, mərd olmalıdır, cəsarətli olmalıdır. Bizim prezidentimizdə bu cəsarət var. Bizim prezidentimizdə bu səbir var. Bizim prezidentimizdə bu ədalət var. Ona görə ki, özü dedi ki, mən müharibə getmək istəmirəm, ona görə ki, oğullar itirəcək. Bunu ermənilər də başa düşməlidir ki, onlardan da itirəcək. Gör, indi bunun axıllı olmağı bunun. Amma bugün biz müharibənin tərəfdarıdır. Nə qədər sülh yolu ilə, danışıq yolu ilə həll eləsə, müharibə axırıncı. Amma müharibə geçsək Azərbaycanda. Müharibə girmək çətindir. Çünki onların arxası çoxdur. Onları müdafiə edən çoxdur. Biz bir dəfə yıxılmışıq. Bizim düzəldən Heydər Əliyev olub. Axı ikinci dəfə biz yıxıla bilmərik. O tüm dünyaya qədər başa düşməlidir ki, Erməni təcavüzkərdi, Azərbaycan torpağı işğal edir. Biz sübut eləyə bilmirik hələ. Hələ sübut eləyə bilmirik. Belə olacaq. Amma bir gün biz müharibəyə göstərik. Müharibə Heydər Əliyev deyib. Aldıq, biz getdik, otduq. Çakhan kəndində soğla. Mənim qutarır müharibə. Qutarmır. Müharibəni bir dəfəlik qutarmalı. Çür yolundan. Bir dəfəlik, müharibə yolundan bir dəfəlik. Atam çox çətin və şərəfli bir yol keçmişdir. Onun gənclik illəri müharibə dövrünə təcavüz edir. O gənc yaşlarında Böyük Vətən müharibəsində iştirak edib və öz vətənin başqa bir gəncləşmə, yəni vətənin başqa gəncləri kimi öz vətənin qoruyub. O döyüşlərin birində ağır yaralanıb və öz qolunu itirmişdir. Və bununla da atamın müharibə deməli yolu Macaristanda başa çatmışdır. Onun keçdiyi bu şərəfli yol və həm də çətin yol indiki gənclərin bir örnək olmalıdır. Erməni işğalçıları bizim torpaqları zəbt eləyəndə, yəni atamla mən bir neçə dəfə hərbi hissələrdə olmuşuq, əskərlərlə atam görüşüb, yəni onun bu görüşü bizim əskərlərdə, gənc əskərlərdə bir ruh yüksəkliyi yaratmışdı. O öz keçdiyi yol barədə həmin əskərlərə məlumatlar verirdi. Yəni bu yol, yəni biz bu yolu keçmişik, vətənimizi qorumuşuq, siz də çalışın, erməni qəsbkarlarının bizim torpaqlarımızdan yəni qovalayın. Yəni biz həmişə bizim Azərbaycan xalqı öz torpağı uğrunda mərd oğullarımız olub, yəni vuruşublar. Atam xarakterizə çox mülayim bir insandır. Yəni o bizim hər birimizə, demək olar ki, iki qardaş, iki bacı yox. İki qardaş bir bacıya deməli ali təhsil almağımıza bizə köməklik eləyir. Yəni biz həm ali təhsil almağımıza bərabər atamız bizə həmişə deməli dayaq olub, bizim arxamızda durub. O, onun ailə üzvləri arasında çox böyük hörməti vardır. Tək ailə üzvləri yox demək olar ki, rayon miqyasında, hətta respublika miqyasında o bir hörmətə, böyük bir hörmətə layiqdir. Belə bir söz var, deyirlər hər zaman Zülfər müəllim, qəhrəmanlar, qəhrəman olmursan, qəhrəman doğulursan. Razısınız bu fikirlə? Bilirsiniz, mən bir dənə misal çəkəcəyəm. Böyük Vətən müharibəsi dövründə Səfir Məmmədov qəhrəmanlıq qazandı. O niyə görə aldı? Ona görə aldı ki, o döşün verdi komandirin qabağına, bildi ona deydi. Amma o bilmir ki, mən qəhrəman olacağım. Elə deyilmi? Qəhrəmanlıq bir saniyənin içində mənə gəlir. Bir saniyədə, bir dəqiqənin içində mənə gəlir. Bir dəqiqənin içində döşün verdi komandirin qabağına, o milli Sovet Dövlətinə. Öz canını qurban verdi. Canı qurban.
İndi qəhrəmanlıq elə deyir ki, mən gedirəm, mən qəhrəman olacağım. Gülləyə nə qəhrəmanıdır? Zülfəri müəllim, bəs indiki gənclərimiz necə? Kifayət qədər vətənpərvərdir sizcə? Necə görürsünüz bizim gənclərimizi? Bilirsiniz, indi gənclərimiz vətənpərvər demir bu iş. Vətənpərvərsi demək olması görə. Onlar da müəyyən qədər çətinliklər var, müəyyən qədər problemlər var. O problemi o demək deyir ki, vətənpərvərdir. Azərbaycan balaları vətənpərvərdir, vətənpərvərdə yaşayırlar, döyüşə də hazırdırlar, gedəndə də xidmət edirlər. Amma bəziləri gedir, əskərlikdə çıxasın orada, bu adət də ənənədə əskərdə ola bilər. Amma Azərbaycan balaları, misin, o İbrahim, bunlar hamısı... Mübariz İbrahim o. Bilirsən, bunlar hamısı vətənpərvərdir. Amma Azərbaycan balaları bu saat elə bir vəziyyətdədir ki, elə bir vəziyyətdir ki, prezidentin sənəcamı gözləyirlər. İnan ermənini boğarlar. Amma bu ilə qutarmır axı. Azərbaycan balaları vətəni sevir, vətəni sevəcək də. Çünki ona görə ki, onun babaları, onların babaları vətəni seviblər, vətən uğruna fır. Amma bilməlidirlər ki, bilməlidirlər ki, vətən elə belə gəlib ortalığa çıxmayıb. Bugünkü gün, bugünkü xoşbaxtlıq, inanın gənclərə tutub deyirəm, gənclərim, bugünkü xoşbaxtlıq bir daha elə gəlməz. Heç bir vaxt bunu itirməyin. Bunu müdafiə edin, qoruyun, saxlayın. Nədən istəyirsiniz? Hər şey var. ...1992-ci ildə mərhum prezidentimiz Heydər Əliyevin göstərişi ilə Qarabağda gedən müharibə ilə əlaqədar olaraq bütün rayonlarda könüllülərdən ibarət dəstələr yaradıldı. Həmin dəstənin yaradılmasında Zülfəli Əliyev də fəal iştirak edib, dəfələrlə döyüş bölgələrində olub, döyüşlərdə iştirak edən gənclərlə söhbətlər aparıb. Bundan əlavə, müharibə zamanı şəhid olmuş həmyerlərimizin dəfn mərasimlərində yaxından iştirak edib. Siz həmçinin də Sabirabad rayon Veteranlar Şurasının sədrisiz. Neçənci ildən? 1987-ci ildən bugünə kimi rayon Veteranlar Şurasının sədriyəm. Fahri Kərmanlar da almışam. Maşallah, çoxdur. Veteranlar Şurasının plenonu üzvüyəm. O Veteranlar Şurasının nətərdir Fəxri. İşçisi, əlbəttə. Amma Respublika Veteranlar Şurası böyük iş görüb. Bu yaxınlarda Respublika Veteranlar Şurasının sədri Əliyevçədə Baxşəyevin şöhrət ordinlə təhdib edilir. Bu böyük şeydir prezidentimiz Azərbaycan veteranlarına verdiyi qiymət. İndi veteranlar təşkilatı genişlənir. İndi bu vaxta kimi Ali Sabahtı olur hamısı, veteranlar bıraxdılar o vaxtı, təqavüdə bıraxdılar. Bunlar hamısı veterandırlar. Bunlar indi hamısı yekunlaşacaq, veteranlar şurası genişlənəcək, genişlənəcək, fəallaşacaq, daha bir daha gənclərimizin nətərin tərbiyyəsindən məşğul olacaq. Amma iş oradadır ki, bir günləri rayonumuza gedən abadlıq işlənir. Bir gördüm, ben bilim, görürüz yolda, ben görürüm, gidirdə yavaş orada. Yönlərimizdə yapardım abadlıq işləri. Orada mən məktubumda yazıyordum. Evet. Biz veteranlar, rəyon hakimiyyətinin ətrafında sıx bir gələşmişik. Prezidentimizin Sabirabad rayonuna göstərdiyi qayğını vaxtında, keyfiyyətli yerinə yetirilməsində biz icra hakimiyyətindən yaxından kəməkdir. Bizim icra hakimiyyətinin başçısı Nazim İsmailov cənabları. İrazlaşır bizlə. Mən hamını çağırıram, bütün rayon veteranlar şuraları, Respublika veteranlar şurası. Bütün gənclərimizə müraciət edirəm, atalarının aparığı, bütün o müharibələrin nəticə çıxarsınlar, öyrənsinlər, yaşamağı bacarsınlar, həyat qurmağı bacarsınlar, dostluğu bacarsınlar, dosta dost olsunlar, düşmana düşman kimi baxsınlar. Bizim üçün ən qəddar düşman olan
ermənilere karşı hemen barışmaz mübarizə yaparsınlar. Hamınıza sizin dinleyicilerimizin hamısına can sağlığı arzu edirəm. Adet arzu edirəm. Xoşbaxt gün arzu edirəm. Ama xoşbaxt günün içerisinde yaşayırıq. Bu bolluğu emramanı Allah bizden al. Amin. Göstərdiyi döyüş hünərinə görə Azərbaycanın 223-cü diviziyasına Belqrad diviziyası adı verilib. Diviziyanın zəfər yürüşündə Zülfəli Əliyevin zəhmət payı böyük olub. O, 2 orden və 9 medalla təltif edilib.